Mənim sinəmdən itəliyirlər. Mənə icazə vermirlər ki, onunla görüşəm. Nə səbəbə? Mən şəhid anası ağır vəziyyətdə orada ürəyim sıxılır. Niyə görə mənə belə ləyaqətsiz yanaşırlar? Daha bir şəhid anası kanalımıza müraciət edib. Solmaz Novruzovanın sözlərinə görə, o, dəfələrlə Daxili İşlər Nazirinin qəbulunda olmaq istəsə də, onu nazirlə görüşə buraxmayıblar. Şəhid anası qeyd edir ki, oğlu Tərlan Novruzovun adına küçə olsa da, şəhid anası olaraq ona lazımi diqqət və qayğı göstərilmir. Solmaz xanım həm də nazirin qəbuluna gedən zaman mühafizəçilər ona zor tətbiq ediblər və bu minvalla o, kör peşman geri qayıdıb. Bütün bunları vətən uğrunda canından keçən oğlunun ruhuna saygısızlık hesab edən ananın tək bir çarəsi mətbuat vasitəsilə məmurlara səslənməkdir. Mən sizdən çox xahiş edirəm. Ramil Usubov yoldaş, nazirimiz, baş nazirimiz. Mən sizdən çox xahiş edirəm. Bir şəhid anası kimi. Noruzov Tərlanın anası küçənin də adı ona verilib. Mən xahiş edirəm, məni qabula nəzərə alasınız, mənim qabul edəsiniz. Mən ürək sözlərimi sizə demək istəyirəm. Ancaq sizin yanınızdakılar məni sinəmdən dala itəliyir. Nə səbəbə? Məni dedim, dəfələrlə ürəyim gedib. Məni skor gəlib üstünə. Mən orada yıxılmışam. Mən öləndən sonra məni qabul edəcəklər. Bu necə? Nazirlikdə işləyəndə ki, bu nədir ministri ki, məni sinəmdən itəliyir, kənar dur. Ancaq mənim qohumum, Ervin, mənim oğul əvəzindədir. Mənim oğlum şəhid oğlundan sonra deyim, Allah rəhmət eləsin. Mən o yoxdur, mən buradayım. Ana, sənə nə qədər canımda can var, köməklik eləyəcəm mənim həkimimə. Mənim bazarlığımı, mənim dərmanımı, hər an nə lazımdır məni aparır. Onun canında qiriyyət yoxdur. Sizin yanınızdakılarda nə səbə məni qabul eləmir, nə səbə məni sizi ilə görüşdürmür, calamır. Mən istəyirəm sizə sözümü deyəm. Xahiş edirəm, çox xahiş edirəm. Məni qabul edin. Hörmətli prezidentimiz. Siz həməşə şəhid analarına qayğı göstərmişsiniz. İndi niyə görə sizin adamlarınız burada, baş naziri ilə məni qabul eləmir, şikayətimi qabul eləmir. Mənə ədəbsizlik qabul eləmir, mənim buraxmırlar, icazə vermirlər. Kim mən görüşəm? Hörmətli, xahiş edirəm mənə köməklik edəsiniz. Əgər mənə köməklik etməlisiniz, mən məcburam ki, Allah rəhmət eləsin qəni-qəni, Heydər Əliyev yoldaşa. O məni yaxşı başa düşür, babam. O mənə həməşə qayaq göstərmişdi. Sizdən də xahiş edirəm ki, mənə qayaq göstərəsiniz. Şəhid anası. Köməklik eləyəsiniz. Mənə köməklik eləyəsiniz. Məni nəzərə alasınız. Mənim oğlumun baş daşının da pulunu yemişdilər. Ancaq kolxoz sədri gedib mənim uşağımın baş daşını pozdurub aparıb özünün oğluna şəklin vurdurmuşdu, aparmışdı. Mənim pulum itibata düşmüşdü. Xahiş edirəm mənə köməklik edəsiniz.